Vaxtınız xeyirli olsun xanımlar və bəylər. Xırdalan şəhərində hər zaman olduğu kimi kreditlə evlərdəyik. 2 mərtəbə 3 otaq, 2 mərtəbə 4 otaq. 2 mərtəbə 4 otağımız da var. 2 mərtəbə 3 otaqlarımız da var. Gəl həyətdə danışaq, qonşular eşitməsin. Gəl bura. Bu 2 mərtəbə 3 otaq. Bax belə geniş həyəti var, kürsülüdür, sistemi kombidir. Studiya mətbəxdir, dəyərli izləyicimiz, gördüyünüz kimi. Belə geniş, bir də orada deyən zalını göstərir, necə geniş səliqəli zalı var. Mətbəx burada yerləşir. Mətbəxin öz müstəqil pəncərəsi, istəsəniz buradan belə. Bir dənə keç arxaya qardaş. Bax buradan görürsünüz, istəsəniz mətbəxi bağlayıb atdelli mətbəx eləyə bilərsiniz. Zövqə uyğundur. Burada yerləşir sanitar qovşağı, 2 mərtəbə 3 otaq, xanımlar və bəylər. Burada da pləkanın altında artıq veşləri yığa bilərsiniz. Bax belə giriş hissəmiz var, səliqəli beton monet inşa olunub. Qoşa daşlı dəyərli izləyicimiz. Qalxaq ikinci mərtəbədə deyəcəm sizə. İkinci mərtəbəyə daxil olduq. Bax dəhliz hissəsidir. Geniş belə səliqəli dəhliz hissəsi var. Belə boya boy şkaf yığa bilərsiniz, evin artıq əşyalarını yığa bilərsiniz. Bir də yuxarıda göstər. Görsən, yuxarı çıxmaq üçün yer. Burada yerləşir bir yataq otağı. Xahiş edirəm yataq otağını göstər. 2 mərtəbə 3 otaq, xanımlar və bəylər. Gəl. Burada da yerləşir əsas yataq otağı. Bu yataq otağında 2 dənə pəncərəsi var. Qiymət, ümumi evin qiyməti 75 min manatdır. 40 min ilkin ödəniş, ayda 700 manat. Daxili faizsiz təşkilat vəsiqəsi. İstənilən Azərbaycan vətəndaşı gəlib təşkilat vəsiqəsinə bu evə sahib ola bilər. Xırdalan şəhərində yerləşir. Səhifədə nömrə var, əlaqə saxlayın. Kimlə sual var verə bilər. Səhifəni takip edin, unutmayın. Sağ olun, var olun.